da Azərbaycanda çoxdan fəaliyyət göstərir, amma son 5 ildə çox yüksək templə inkişaf edir. Yəni bu inkişaf da nədən ibarətdir? Bu günləri Azərbaycanda ən böyük Braziliya jiu-jitsu sosial bazası məhz bizdədir. Bizim ətrafımızda kifayət qədər klublar, filiallar, ictimai birliklər birləşib. Yəni bu da onun göstəricisidir ki, inkişaf var. Əlvəlki illərə nisbətən baxanda məsələn az idmançılar təmsil olunurdu, amma bu günlər deyərdim ki, hər yarışlarda Azərbaycan idmançıları qatılırlar və yüksək nailiyyətlər əldə edirlər. Bakı şəhərində, ümumiyyətlə Abşeronda, Abşeron yarımadasında, yəni bazamız çox güclü olduğundan və bu günlərdə federasiya olaraq biz maraqlıyıq regionlarda da inkişaf edəyək və bu inkişaf da var. Bu günləri bizim respublikanın deyərdim ki, əksər bölgələrində bizim filiallarımız fəaliyyət göstərir. Yəni indi baxır hansı regiondan müraciət olunur. Bizim region zonalı bizim bölgələrimiz var ki, məsələn üçün hər zonalı bölgələrdə bir neçə rayonlar, şəhərlər birləşdirilir. Məsələn, həmin bölgədə yaşayan insanlar ora müraciət edə bilər. Hazırda uşaqların diqqəti, marağı, həvəsi necədir jiu-jitsuya və yaxud da ki, onların valideynləri kifayət qədər insan gəlirmi, məşğul olmağa başlayırlarmı? Ümumiyyətlə, Azərbaycanda həmişə Braziliya jiu-jitsu döyüş sənətinə böyük bir maraq olub. Sadəcə olaraq bir balaca ictimai, belə deyək, təbliği bir balaca zəif olub. Yəni, amma bu demək deyil ki, burada Azərbaycanda buna maraq azdır. Son illər maraq daha da çoxalıb. Amma yenə bugünkü gün deyərdim ki, çox valideynlər müraciət edirlər. Çünki bilirsiniz nəyə görə? Əvvəllər sosial şəbəkələr inkişaf eləməyən bir dövrdə insanlar çox maraqlana bilmirdilər ki, bu günlər, yəni Braziliya jiu-jitsu döyüş sənəti nə olan bir şeydir. Yəni dolayısı yolla və ya hər hansı müəllimlərdən, idmançılardan qısa-qısa bir məlumatlar əldə edirdi və bu da təbii ki, o qədər də maraq cəlb eləmirdi. Amma bu günləri internet dövrüdür, sosial şəbəkələrdə bu günləri bu döyüş haqqında geniş məlumatlar var və biz özümüz də bir federasiya olaraq, yəni bu döyüş sənətinin təbliğinlə, yəni sosial şəbəkələrdə, mediada təbliğinlə çox üstünlük veririk və məşğul oluruq.